Salam əziz şagirdlər, bugün birlikdə məşq edəcəyik. Əvvəlcə 3 dəqiqə isinməmiz olacaq. Qısa məşq proqramı olduğu üçün 3 dəqiqə eləyəcəyik bugünkü isinməni. Başlayırıq başımızla, əvvəlcə başımızı yavaş-yavaş fırladırıq bir istiqamətdə. Əksin eləyirik. Başımızı bir tərəfə çəkirik. Digər tərəfə. İndi qolumuzu gəririk. Qolun arxasını gəririk. Baxın, bu tərəfdən göstərdim. Digər tərəfdən. Qolumuzu dəyişirik. Digər qolumuz. Qolun arxa tərəfi. Çinimizi isidirik. İndi isə əksinə çeviririk. Yaxşıdır. İndi bel əzəllərimizi isitməyə başlayırıq. Belin bir tərəfi. Digər tərəf. Keçirik dizlərə. Dizin isinməsinə. Əksinə. Ayaq biləklərimiz, əl biləyimiz. Əksinə, digər ayağımız. Ayağın yanlarına. Zədələnməmiz olmasın. Bəli, indi keçirik hərəkətlərə. Bugün sizlərlə ayaq hərəkətləri eləyəcəyik. Ayaq çalışması eləyəcəyik. Başlayırıq birinci hərəkətimizə. Ayaqları yığıb atırıq. Birinci hərəkətimiz budur. Deməli, bu hərəkəti 30 saniyə eləyirik. 15 saniyə istirahat edib növbət hərəkətimizə eləyəcəyik. Bəli, 15 saniyə ayaqlarımız istirahat edir. Növbəti hərəkətimiz qoşu ayaqla olacaq. İki ayağı birləşdiririk sağa, sola. Baxın, bu tərəfdən də göstərim. Sonlarda sürətlənə bilərsiniz. İndi yenə 15 saniyə istirahat olacaq ayaqlarımıza. Növbəti hərəkətimiz qoşu ayaqla yenə düzünə və arxaya olmaqla başladıq. Belə, yenə 15 saniyə istirahat edirik. Növbəti hərəkətimiz qoşa ayaqla 4 nöqtəyə tullanaraq kvadrat çəkirik. Başladıq. Yenə qoşa ayaqla kvadrat çəkirik. Sürətlənə bilərik. Kifayətdir. Bəli, 15 saniyə istirahat elədikdən sonra növbəti hərəkətimizə keçirik. Bu hərəkətimiz qayçı hərəkəti adlanır. Ayaqları qayçı var. Baxın, açırıq, yığırıq. Ayaqların yer dəyişməsi, bu da 30 saniyə olacaq. Yandan göstərim. Başımız stabil qalmalıdır bacardığımız qədər. Çox yüksəyə, bu formada olmamalıdır. Baxın. Otur saniyə elədikdən sonra yenə 15 saniyə istirahat edirik. İndi növbəti hərəkətimizə keçirik. Burada yenə 30 saniyədir. Ayaqların sağa-sola yer dəyişməsi. Hər dəfə mərkəzdə stop eləyirik sağa, stop eləyirik sola. Sürətlənirik, 15 saniyə.
saniyə istirahat edirik. Növbəti hərəkətimiz 4 addım eləyəcəyik önə doğru. Daha doğrusu 1, 2, 3, 4 ayaqlarla 4 sayacaq önə arxıya. Bu tərəfdən göstərim. 1, 2, 3, 4. Bu formada başladıq. 30 saniyə məşqimiz başlayır. 1, 2, 3, 4. Sürətlənirik. Belə keçirik növbət hərəkətimizə. İndiki hərəkətimiz yerdən tullanmadır. Bir nöqtəyə bir tərəfə çevrilirsiniz, 90 dərəcə digər tərəfə çevrilirsiniz. Başlayırıq. Növbəti hərəkətimiz qoşa ayaqla hündürə tullanmadır. Başlayırıq hərəkətimizə. 30 saniyə ərzində bunu təkrarlayırıq. Dizləri yığırıq tam. Barmaqlarımızın üstünə düşürük. Sonuncu hərəkətimiz addımlama hərəkətidir. Yerimizdə addımlayacaq, dizimizi qıraraq və ayağımızı yığıb açacaq. Başlayırıq hərəkətimizə. Ayaqları açırıq. Yığırıq. Əziz şagirdlər, bugünkü dərsimiz sona çatdı. Təşəkkür edirik. Növbət dərslərdə görüşmək üzrə.